Salam dostlar. Bugünkü sınav imtahanında istifadə olunmuş sualların izahını veririm. Diqqətlə qulaq asın. Bugünkü sınav imtahanımız dövlət qulluğuna qəbul imtahanına hazırlaşanlar üçündür. Birinci sualımızın izahına keçək. Birinci sualımız belədir. Düzgün yazılmayan sözləri müəyyən edin. Quş qanadla uçar, insan dilə ilə. Gəzir hər ürəkdə min min arzular. Demek qanadla sözündə t yox, d olmalıdır, qanadla. Diləklə sözündə y yox, ç olmalıdır, diləklə. Yəni dilək arzu mənasında. İkinci və dördüncü söz səhv yazılıb. Doğru cavab A variantıdır. İkinci sual, uyğunluğu müəyyən edin. Feilin indiki zamanında olan söz. Demek biz elə söz və ya sözlər taparıq ki, onlarda ür, ir, ur, ür şəkilçisi olsun. Demək ki, feilin keçmiş zamanında olan söz. Bu, həm nəqli keçmiş zamanda ola bilər, həm də şuhudi keçmiş zamanda ola bilər. Yəni, biz elə söz və ya sözlər taparlayıq ki, onlarda ya mış, miş, muş, müş, ya da ıb, ib, ub, üb, d, di, du, dü şəkilçilər olsun. Feilin gələcək zamanında olan söz. Feilin gələcək zamanı iki yerə bölünür. Qəti gələcək zaman, qeyri-qəti gələcək zaman. Yəni biz elə sözlər tapalıyıq ki, onlarda ya acaq əcək, ya da ar-ər şəkilçisi olsun. Oldu, bitmiş. Oldu, şuhudi keçmiş zamanda olan feildir. Bitmiş, nəqli keçmiş zamanda olan feildir. Yəni A ikinci verilənə uyğundur. Gələr, bu qeyri-qəti gələcək zamanda olan feildir. Donacaq, bu qəti gələcək zamanda olan feildir. Yəni B üçüncü verilənə uyğundur. Getsin, yazma. Bunlar əmr şəklində olan fiillərdir. Yəni bunlarda zaman anlayışı yoxdur. Sığmaz, yanmaram. Sığmaz qeyri-qəti gələcək zamanın inkarındadır. Sığar, sığmaz. Yanmaram, yanaram, yanmaram. Bu da qeyri-qəti gələcək zaman şəkilçisi ilə işlənib. Demək, bu verilən üçüncüye aittir. Feilin geleceği zamanda olan söz. Soruşur, ağarmır. Soruşur indiki zamandadır, ağarmır indiki zamandadır. Demek ki, tələbilərin əksəriyyəti ağarmır sözündə birinci arı görən kimi deyir ki, bu qeyri-qəti geleceği zamandır. Xeyr, ağarmır sözündəki ar, ax sifətindən ağarmaq feilini düzəldən leksik şəkilçidir. O zaman şəkilçisi deyil. Zaman şəkilçisi burada ırdır. İndiki zaman şəkilçisi. Mı, mamə inkarlıq şəkilçisinin mısıdır. Yəni. Burada 1-ə y aiddir. 2-yə a aiddir. 3-ə demək B və D. B, D aiddir. Doğru cavabımız C variantıdır. Üçüncü sual. Söz birləşmələrindən ibarət olan cümləni müəyyən edin. Demək, birbaşa doğru cavabı keçəcəm. C variantı, insanın əməli onun həyat göstəricisidir. Bu cümləni sintaktik təhlil edək. Nədir? Onun həyat göstəricisidir. Xəbər, üçüncü növ təyinli söz birləşməsindən ifadə olunub. Quruluşca mürəkkəb xəbərdir. Yeri gəlmişkən deyim, hər hansı bir cümlə üzvü mürəkkəb adla, söz birləşməsindən, tərkiblə ifadə olunarsa, o cümlə üzvü quruluşca mürəkkəb cümlə üzvüdür. Yəni bu cümlənin xəbəri onun həyat göstəricisi üçüncü növ təyinli söz birləşməsinə ifadə olunduğu üçün mürəkkəb xəbərdir. Nə onun həyat göstəricisidir? İnsanın əməli. Mübtəda da üçüncü növ təyinli söz birləşməsinə ifadə olunub. Yəni mübtəda da quruluşca mürəkkəbdir. Yəni bu cümlə sadə cümlədir, müxtəsər cümlədir. Mübtədası da, xəbəri də quruluşca mürəkkəbdir. Digər variantlara baxaq. A variantında gələcək şüşəsiz güzgüdür. Nədir? Güzgüdür. Nə? Gələcək. Necə güzgüdür? Şüşəsiz. Bu da təyindir. Yəni, mən baxıram ki, bu cümlədə söz birləşməsi yoxdur. Üç dənə söz var. Üç dənə cümlə üzvü var. Elmi olan güclü olar. Burada kim güclü olar? Elmi olan demək, bu mübtədadır. Güclü olan olar. Demək, nə edər olar, necə olar, nə tərzdə olar, güclü olar. Burada da yəni xəbər söz birləşməsindən ifadə olunmayıb. D variantı, ədalət kainatın ruhudur.
Nədir? Kainatın ruhudur. Xəbər üçüncü növ təyini söz birləşməsindən ifadə olunub. Mübtəda ədalət, yəni isimdən ifadə olunub. Bu sözdür. Söz birləşməsi deyil. Y variantı. Əxlaq cəmiyyətin təməlidir. Nədir? Cəmiyyətin təməlidir. Xəbər üçüncü növ təyini söz birləşməsindən ifadə olunub. Nə cəmiyyətin tələbidir? Əxlaq. Mübtəda sadə sözlə ifadə olunub, isimdən ifadə olunub. Dördüncü sual. Uyğunsuzluğu müəyyən edin. Aha. Demək, bu sualı mən sizə ətraflı izah edeyim. Diqqətlə qulaq asın. Müəyyən şəxsi cümlə, qeyri-müəyyən şəxsi cümlə, şəxsi cümlə, ümumi şəxsi cümlə, adlı cümlə. Bunlar haqqında sizə qısa və dolğun məlumat verim. Sonra keçək suala baxaq. Demək, müəyyən şəxsi cümlə mübtədası və xəbəri olan cümlədir. Müəyyən şəxsi cümlənin xəbəri hər üç şəxsin təkində və cəmində ola bilir. Buna görə də müəyyən şəxsi cümlənin mübtədası bəzən buraxıla bilir. Yəni, xəbərdəki şəxs sonuna baxıb bərpa eləyə bilirsən. Sadəcə bir şey yadımızda saxlayaq. Əgər müəyyən şəxsi cümlənin xəbəri üçüncü şəxsin cəmindədirsə, sən bu müəyyən şəxsi cümlənin mübtədasını ixtisar eləyə bilməzsən. Mütləq işlənməlidir. Çünki müəyyən şəxsi cümlənin xəbəri üçüncü şəxsin cəmində olarsa, sən də bunu bilərək həmin cümlənin mübtədasını ixtisar eləyərsənsə, bu artıq mübtədası buraxılmış müəyyən şəxsi cümlə yox, qeyri-müəyyən şəxsi cümlədir. İndi keçirəm qeyri-müəyyən şəxsi cümləyə. Qeyri-müəyyən şəxsi cümlənin mübtədası olmur. Xəbəri yalnız üçüncü şəxsin cəmində olur. Şəxsi cümlə. Şəxsi cümlənin mübtədası olmur. Təsəvvür edilməsi mümkün deyil. Xəbəri həmişə yalnız üçüncü şəxsin təkində olur. Əgər bir cümlənin mübtədası yoxdursa, təsəvvür edilməsi mümkün deyilsə və bu cümlənin xəbəri frazoloji birləşmə ilə ifadə olunubsa, bu cümlə şəxsi cümlədir. Xəbəri şəxsiz növ feillə ifadə olunan cümlə şəxsi cümlədir. Bax, bunlar şəxsi cümləni tapmaq üçün asan və qısa yollardır. Demək, təkrar edirəm. Əgər cümlənin mübtədası yoxdursa, təsəvvür edilməsi mümkün deyilsə, yəni bərpa edilməsi mümkün deyilsə, xəbəri frazoloji birləşmə ilə ifadə olunubsa, bu cümlə şəxsi cümlədir. Xəbəri şəxsiz növ feillə ifadə olunan cümlə şəxsi cümlədir. Keçək ümumi şəxsi cümləyə. Ümumi şəxsi cümlənin mübtədası olmur. Xəbəri ya ikinci şəxsin təkində, ya da üçüncü şəxsin cəmində olur. Adətən atalar sözləri, məsəllər, aforizmlər ümumi şəxsi cümlə formasında olur. Amma bu o demək deyil ki, elə qarşımıza atalar sözü çıxan kimi, məsəl, aforizm çıxan kimi biz bunu ümumi şəxsi cümlə götürməliyik. Xeyr, yadımızda saxlayaq. Əgər atalar sözünün, məsəlin və ya aforizmin mübtədası varsa, o ümumi şəxsi cümlə yox, müəyyən şəxsi cümlə sayılır. Təkrar edirəm. Qısa olaraq belə yadımızda saxlayaq. Əgər bizə verilən atalar sözünün, məsəlin, aforizmin mübtədası varsa, o müəyyən şəxsi cümlədir, ümumi şəxsi cümlə deyil. Ümumi şəxsi cümlələrdə fikir ümumi olur, hamıya aid olur. Və mən təsadüf eləmişəm, tələbələrin əksəriyyətində, istər MİQ-a, istər dövlət qulluğuna hazırlaşan tələbələrin əksəriyyətində belə bir vərdiş var. Deyəndə ki, ümumi şəxsi cümləni seçin, həmən xəbəri üçüncü şəxsin cəmində olan cümlə axtarırlar. Yəni, tələbələrin əksəriyyətinin beynində daşlaşmış bir fikir var, daşlaşmış bir bilgi var ki, mütləq ümumi şəxsi cümlə axtarırsa, mən ancaq xəbəri üçüncü şəxsin cəmində olan cümlə tapmalıyam. Bu belə deyil. Yadımızda qalsın. Ümumi şəxsi cümlənin xəbəri ikinci şəxsin təkində də ola bilər, üçüncü şəxsin cəmində də ola bilər. Məsələn, baxın, şöhrətpərəst adamdan ədalət gözləmə. Tələbələrin əksəriyyəti bax bu cümləni görəndə, hə, müəllim, bu ümumi şəxsi cümlə deyil. Bu müəyyən şəxsi cümlədir. Xeyr. Deyirəm, niyə müəyyən şəxsi cümlədir? Deyir, müəllim, mübtəda artıra bilirəm axı. Sən gözləmə.
İkinci şəxsin təkindədir. Xeyr. Gözləmə sözündə hanı şəxs sonluğu? Axı bu cümlədə şöhrətpərəst adamdan ədalət gözləmə. Bu cümlədəki fikir təkcə sənə aid deyil. Bu ümumidir, bu hamıya aiddir. Yəni hamıya məsləhət görür ki, şöhrətpərəst adamdan ədalət gözləmə. Əgər cümlədəki fikir təkcə bir adama yox, ümumiyyə, topluma aid olarsa, o xəbəri ikinci şəxsin təkində olsa belə ümumi şəxsi cümlədir. Adlıq cümlə. Adlıq cümlə xəbəri olmayan cümlədir. Yəni mübtəda əsasında formalaşan cümlələrdir. Adlıq cümlələr daha çox remarkalarla ifadə olunur. Remarkalar nədir? Dram əsərlərində hər pərdədən sonra verilən bir hissədir. Dramaturg dram əsərini yazanda hər pərdədən demək remarka verir ki, quruluşçu rejissor bu səhnəni necə qursun? Ona remarka deyirlər. Məsələn, qaranlıq otaq, bəyaz çarpayı, Ağa Məhəmməd Şah Qacarın cansız bədəni. Yəni görsən, bu cümlələrin heç birində xəbər yoxdur. Yəni qısa yadımızda saxlayaq ki, xəbəri olmayan cümlə adlıq cümlədir. Mübtəda əsasında formalaşır. Müəyyən şəxsi cümlə, qeyri-müəyyən şəxsi cümlə, şəxsi cümlə, ümumi şəxsi cümlə xəbər əsasında formalaşır. Yəni bu nə deməkdir? Məsələn, desəm ki, ümumi şəxsi cümləni göstərin, siz həmən xəbərə baxmalısınız. Yəni cümlələrin xəbərlərinə baxmalısınız. Bunlar xəbər əsasında formalaşır. Görüm hansı cümlənin xəbəri ikinci şəxsin təkindədir və ya üçüncü şəxsin cəmindədir. Amma desəm ki, adlıq cümləni göstərin. Artıq siz mübtədaya baxmalısınız. Görüm hansı cümlədə xəbər yoxdur. Sadəcə o cümlə mübtəda əsasında formalaşıb. Yadımızda saxlayaq, ümumi şəxsin, daha doğrusu adlıq cümlələr müxtəsər və geniş ola bilər. Demək, indi sualımıza qayıdaq. Dünyada ən böyük dərd cahillikdir. Baxın, bu cümlənin sintaktik dəyər edəndə nədir? Cahillikdir, xəbər, ismi xəbərdir. Nə cahillikdir? Dərd. Mən baxıram ki, bu cümlənin mübtədası və xəbəri var. Bax, indi burada fikir hamıya aiddir. Dünyada ən böyük dərd cahillikdir. Yəni, bu atalar sözüdür, düzdür mü? Yəni, fikir hamıya aiddir. Məsələn, tələbə bunu götürə bilər ki, müəllim, burada atalar sözüdür, hə, bu ümumi şəxsi cümlədir. Yox, mən sizə nə dedim? Mübtədası olan atalar sözü ümumi şəxsi cümlə yox, müəyyən şəxsi cümlədir. Bax, bu atalar sözünün mübtədası var, dərd. Demək ki, bu müəyyən şəxsi cümlədir. Yəni, birinci səhvdir. Bax, bu səhvdir. Bax, bu uyğunsuzdur. Bunu götürdüyün bir. Şöhrətpərəst adamdan ədalət gözləmə. Bu, xəbəri ikinci şəxsin təkində olan ümumi şəxsi cümlədir. Yəni, bu nə şəxsizdir, nə müəyyən şəxslidir. Üç də uyğunsuzdur, dörd də uyğunsuzdur. Yaxşılığı başa vurmazlar. Hə, bax, bu atalar sözüdür. Xəbəri üçüncü şəxsin cəmində, yəni larlər olan atalar sözüdür. Yəni, bu ümumi şəxsin cümlədir. Bax, burada da beş uyğunsuzdur. Bax, məsələn, bura niyə qeyri-müəyyən şəxsi cümlə yazıblar? Tələbəni çaşdırmaq üçün. Çünki yaxşılığı başa vurmazlar. Bax, bu cümlənin mübtədası yoxdur. Xəbəri üçüncü şəxsin cəmindədir. Bax, bu bilgi, bu belə deyək, qayda, tərif qeyri-müəyyən şəxsi cümləyə də uyğundur. Ümumi şəxsi cümləyə də uyğundur. Bəs necə fərqləndirim? Belə fərqləndiririk. Ümumi şəxsi cümlədə ya atalar sözü olacaq, ya məsəl olacaq, ya aforizm olacaq, ya da ümumiyyətlə o cümlədəki fikir bir və ya bir neçə adama yox, ümumi topluma, ümumi insanlığa aid olacaq. Yaxşılığı başa vurmazlar. Bu, yəni, hamıya aid olan fikirdir. Atalar sözüdür. Bu, ümumi şəxsi cümlədir. Demək ki, uyğunsuzluğu müəyyən ediriksə, 1, 3, 4, 5. Doğru cavab A variantıdır. Aydın oldu Ha, sanırım. aydın oldu müəllim. Mən siz necə götürmüşəm? Mən sizə götürmüşəm. 3, 4, 5 götürmüşəm. Biri de baxmışam ki, mübtədası var, dərd cahillikdir, müəyyən şəxsli cümlədir. Bir de həm de atalar sözü olduğuna görə ümumi şəxsli cümlə kimi de götürmüşəm. Ona görə 3, 4, 5-i səhv olaraq vermişəm. Aha, aydındır, aydındır. Bak sen bir yerde yanılmışsan, o da nedir? Bir cümle Ümumi değil mi? şəxsli cümləni
Baxmayaraq ki, orada mübtəda var, mən onu ümumi şəxsi cümlə kimi götürmüşəm və bu mənim yadımda ucu qalacaq həmişəlik. Bəli. Artıq onu sən səhv elədin və səhvinin üzərində öyrəndinsə, o həmişə sənin yadında qalacaq. Hə, o yuxucu şey yadımda qaldı. Ha, yadında saxla ki, cümlə bir növdə olar. Yəni ya Hı, ümumi bildim. şəxsidir, ya müəyyən, ya qeyri-müəyyəndir, ya şəxsidir. Yəni bir növdə olar. Beşinci sual. Uyğunluğu müəyyən edin. Durğu işarələri bilərək buraxılmışdır. Bax, ancaq bağlayıcıdır. Demək, sualın izahına keçməmişdən əvvəl qısa və dolğun məlumat vereyim. Ancaq amonimdir. Həm məhdudlaşdırıcı ədat olur, həm də qarşılaşdırma bağlayıcısı olur. Təbii ki, qarşılaşdırma bağlayıcılarının əvvəl vergül qoyulduğu üçün mən baxıram ki, görüm hansı cümlədə ancaqdan əvvəl vergül qoyulub. Hə, bu bağlayıcıdır. Vergül qoyulması ədatdır. Amma bir də görürsən ki, yazır ki, durğu işarələri bilərəkdən, qəsdən buraxılmışdır. Bırakılmıştır. Bəs onda necə eləyək? Çox asan, çox asan. Gör hansı cümlədə ancaq sözünün yerinə təkcə, bircə, yalnız sözlərini qoya bilirsən. Qoya bilirsənsə, deməli bu məhdudlaşdırıcı ədatdır. Gör hansı cümlədə ancaq sözünün əvəzinə amma, lakin, fəqət, halbuki, isə sözlərini işlədə bilirsən. İşlədə bilirsənsə, deməli bu qarşılaşdırma bağlayıcısıdır. Yəni belə deyim, sinonimləri ilə əvəzləyə bilirsənsə, asan tapa bilərsən. Peşmanlıq hər zaman gecdir. Ancaq üzr heç bir zaman gec deyil. Bax, burada ancaqın yerinə mən amma, lakin Bağlayıcı. qoya bilirəm. Demək ki, bu bağlayıcıdır. Ancaq mədəni insanlar öyrənməyi sevər. Cahillər isə dərs verməyi seçər. Bax, burada ancaq Ancak məhdudlaşdırıcı məhdudlaşdırıcı ədatdır. Necə bildim? Yerinə təkcə, yalnız ədə. ədatlarını qoya bildim. Yalnız mədəni insanlar öyrənməyi sevər. Görsən, hər kəs həqiqətləri öyrənməyə çalışır. Ancaq çətinliyə düşəndən sonra onlar maraqlanmağa başlayır. Onlarla maraqlanmağa başlayır. Bax, burada ancaqın yerinə mən lakin, amma, fəqət, halbuki qoya bilirəm. Demək ki, bu qarşılaşdırma bağlayıcısıdır. Uğur adlı maşının motoru ancaq bir yanacaq növü ilə işləyir. Bax, burada ancaq sözü cümlənin ortasında gəlib, heç kimi çaşdırmasın ki, bu bağlayıcıdır. Xeyr. Sadəcənin əvəz eləmək olur. Sadəcə bir yanacaq növbə işləyir. Sadəcəni qoy tərəfə, demək, Təkcə təkcə, yaşa. yalnız, bircə. Aha. Həmin yanacaq növü, demək, növünün adı, hə, alın təridir. Demək, o həmişə mənə inanacaq. Məni anacaq. Məni O həmişə anlayacak. məni anacaq. Aha, Buna buradan görə deyirəm, bu sözler. müəllim oxumaq adama çətinlik verirdi. Bəli, üzürlü hesab Bu edin. həmişə Sözler bitişik düşür. Çünkü dediğim gibi sualların arkasında logonu yerleştirdiğinde bir de görsen sözler birbirine bitişir. O həmişə məni anacaq. Burada da yani bu ancaq değil de bu feildir artık. Anacaq, anmaq feildir. Aha. Variantı 1A'sı 2B'de. Bəli. Altıncı sual. Hansı sözdə vurğu sonuncu hecaya düşür? Demək ki, Hangisinde? monitoring. Monitoring burada vurğu onun üzerine düşür. İkinci onun, yani üçüncü hecanın üzerine düşür. Konstitusiya. Ben size ne Konstitusiya. öğretmiştim? Sonu ia, Siya, iya, ia. eya olanlardan qabağa düşür. Bəli. Dramaturgiya, pandemiya, İstisna. istisna. Bəli. Demək, mən deyim, qayda kimi video izaha baxanlar da qeyd eləsinlər. Demək ki, sözün sonu ia, gia, eya, eye, ika hissəcikləri ilə bitirsə, bu sözlərdə vurğu bu hissəciklərdən həmən əvvəlki hecanın üzərinə düşür. Dramaturgiya, pandemiya sözləri istisna. Bunlar da elə i-nin üzərinə düşür. İa da i-nin üzərinə düşür. Demək, yəni konstitusiya sözündə sözün sonu i-ya-na bitir, i-ya-dan əvvələ düşəcək. Yəni u-nun üzərinə düşəcək. Bu da neçənci hecadır? Üçüncü heca. Proyeksiya. Bax, sözün sonu i-ya-na bitir. Deməli, i-ya-dan qabağa düşəcək. Hara? E-nin. Yəni ikinci hecanın üzərinə. Bax, oftalmologiya. G-ya-na bitir. G-ya-dan qabağa düşəcək. Hara düşəcək? O-nun üzərinə. Yəni 1, 2, 3, 4-cü hecaya düşəcək. Variant D variantında. Kontingent. Axıra düşür.
Yedinci sual. Vasitəli tamamlığın ismi xəbərə aid olduğu cümlədir. Əvvəla mən deyim, vasitəli tamamlıq nədir? İsmi xəbər nədir? Bax, söz yönlük, yerlik, çıxışlıq halındadırsa, yəni bu halların suallarına cavab verirsə, vasitəli tamamlıqdır. İsmi xəbər nədir? Əgər xəbər isim, sifət, say, əvəzlik, zərf, feili sifət, məstərlə ifadə olunubsa, bu ismi xəbərdir. Yəni, feil olmayan digər əsas nitq hissələrlə ifadə olunan xəbər ismi xəbərdir. Gəlin baxaq. Məndən uludur ayətim, ayətə şanə sığmazam. Nəsiminin sığmazam şeirindəndir. Demək, məndən uludur ayətim, ayətə şanə sığmazam. Bax, demək, burada ayətə şana, məndən uludur. Çox adam ayətə şananı götürür, yönlük halında da ikisi də və sığmazam. Hə, müəllim, burada aiddir. Bunlar vasitəli tamamlıqdır, amma sığmazam feili xəbər daxil, ismi xəbər deyil. Burada məndən uludur. Bax, buna baxırıq. Ulu, necə ulu? Uludur. İsmi xəbər, məndən, kimdən, məndən. Bu müəllim, uludur nə ismi xəbərdir ki? İsim deyil axı, ulu. Mən bayaq nə dedim? İsmi xəbər təkcə isimdən ifadə olunmur. İsimlə, sifətlə, sayla, zərflə, əvəzliklə, feili sifətlə, məstərlə ifadə olunan xəbər elə ismi xəbər sayılır. Bildim, bildim mən. Yəni, adı ismi xəbərdir, bu o demək deyil ki, orada mütləq isim olmalıdır. Sifət də ola bilər, say da ola bilər. Yəni, biz həmişə bunu belə deyirik ki, adlarla ifadə olunan xəbər ismi xəbərdir. Adlar deyəndə, feil olmayan əsas nitq hissələri nəzərdə tutulur. Başa düşdün? Əslində bunu mən götürmüşəm cavab olaraq. Biri götürmüşəm. Məndən uludura götürmüşəm. Prosto digərlərində vabşi tapmamışam deyə ilk üç dənəni götürmüşəm. İndi izahını ona görə belə detaylı suallar verirəm. Çünki Aha. Bu mənim səhv elədiyim sualdır. Aha, baxaq. Bax, burada məndən çıxışlı haldadır, vasitəli tamamlıqdır. Məndən uludur. Bunu tapdıq. Sonra, demək, ümidim, pənahım, Təbrizdir, Təbriz. O şəhər mənə doğmadır, əziz. Məllim, ikinci qaldı, dumanlı dağlara gələn suala. Bax, bir cavab. Bunu burada sözlərimə bir cavab almamış soralı Göygöl. Aha, dumanlı dağlara gələn suala bir cavab almamış soralı Göygöl. Burada yoxdur. Bax, almamışdı. Yoxdur ümumiyyətlə. Həm də bax burada gələn bu xəbər deyil axı, başa düşdün? Hə də aşağıda da almamış. Bəli. Bu bir cavabı almamış. Bu əslində burada bir cavab vasitəsiz tamamlıqdır. Qeyri-müəyyən təsirli halındadır. Nəyi almamış? Amma bu bir cavabı. Xəbər deyil. Ümidim, pənahım, Təbrizdir, Təbriz. O şəhər də mənə doğmadır, əziz. Aha, bax, ümidim, pənahım, mənim ümidim, mənim pənahım, bu müftədadır, ikisi də həmciz müftədadır, Təbrizdir, Təbriz. Burada müftəda ismi xəbərə aiddir. O şəhər də mənə doğmadır, əziz. Bax, mənə yönlük halındadır, vasitəli tamamlıqdır, doğmadır. Bu da sifətlə ifadə olunmuş ismi xəbərdir. Doğma necə? Doğma. 1-3, sonra yollar ayrıcında çox burada, talanmışam. Çox talanmışam. Aha, burada da yəni yoxdur. Vasitəli tamamlığın ismi xəbərə aid olduğu bir fakt yoxdur. Çünki talanmışam feili xəbərdir. Təfədən qorxmuşam. Düzü dammışam. Bunlar hamısı feildir. Düzü dammışam. Qorxmuşam, dammışam feili xəbərdir. Şairlər heyrandır səndəki hala. Bax, şairlər heyrandır səndəki hala. Bax, görsən hala yönlük halındadır. Heyrandır. Bu da ismi xəbərdir. İndi deyəcəksin ki, müəllim, burada xəbər birinci gəlib, tamamlıq axırda gəlib, baxır. Burada inversiya var, söz sırası qəsdən pozulub. Yəni, əslində bu belə olmalıdır. Şairlər səndəki hala heyrandır. Düzdür. Yəni, yerin dəyişəndə baxırsan ki, hə, hala heyrandır. Hə, vasitəli tamamlıq ismi xəbərə aiddir.
Başa düşdün mü? Doğru cavab Bəli. 1, 3, 5. C variantı. Hı. 8-ci sual. Nümunədəki ehsan sözünün mənası nədir? Ehsan, bax, ey adlı, şərafətli, fədakar, böyük insan, aləmlərə sığmaz, vətənə etdiyin ehsan, Abdullah Şaiq. Bu nümunədəki ehsan sözü yaxşılıq mənasındadır. B variantı. Bəli. 9-cu sual. Feili bağlama tərz bildirir. Demək, mən bu sözləri Bir dakika. bir-birinə ayırım. Fikirləşincə. Yox, müəllim, fikirləşincə bir yerdə. Aha, düz fikirləşincə dəli çayı keçdim. Dəli çayı keçdi. Ağıllı fikirləşincə dəli çayı keçdi. Burada fikirləşincə, burada incə var. Bu zaman bildirir. Yani Bəli. mesela ben bunu belə de deyə bilərəm. Ağıllı fikirləşəndə dəli çayı keçdi. Yani anda Hı əndi ilə də əvəz edə bilərəm. Anda əndə feili bağlama şəkilçisi, artırılan sözlər daha çox zaman zərfliyi bildirir, zamanlıq bildirir. Körpə divardan Divardan yapışarak yapışarak gəzdi. gəzdi. Necə Necə? gəzdi? Divardan Nə yapışarak. tərzdə gəzdi? Yapışarak, burada araq ərək feili bağlama şəkilçisi tərz bir yaradı. Yaz olanda yağar yağış. Yağar Aha. Nə zaman yağar yağış? Yaz olanda. Bu da zaman zərfliyidir. zaman. Anda ende. O Otlar uzanır bir qarış. aha, burada yoxdur feili bağlama. O səviyyəsiz hərəkət etdiyini anlayıb qızardı. Bax, o niyə qızardı? Nə məqsədlə qızardı? Daha doğrusu, nə səbəblə qızardı? Səbəbdən Anlayıb. Bax, değil. burada ıb feili bağlama şəkilçisi səbəb bildirir. İnsan öz qüvvəsinə inandığı vaxt istəyinə nail olur. Burada feili Burada bağlama yox. yoktur. Burada feili sifət Bəli. var. İnandığı. Dığı, deyi, duğu, deyi. Görsən? Aha. Hı. Demək, birə aiddir Birə B, B, ikiyə C, A, ikiyə C, səbəb B. A, C, üçə D. D aiddir. Bəli. Doğru cavab hansıdır? Variant A. A variantı. 10-cu sual. Aha. Mürəkkəb cümlənin tərkibindəki sadə cümlələrinin şəxsə görə mövzu baxımından sıranı tamamlayan nümunələri müəyyən edin. Bax, ən Mən burada gözəl bir sual suallardan biri budur. verə Buyur. bilərəm. Mən bunu düz yazmışam, amma qabağında yazmışdım ki, izah. Mən bunu belə başa düşdüm ki, yəni məntiqdən ancaq belə tuta bildim ki, Aha. görürüm dedilər, üçüncü şəxsin cəmindədir deyə mən ancaq üçüncü şəxsin cəmini axtarıb tapmışam. Bu Əsl ümumiyyətlə düz başa düşmüşəm, yoxsa mən prosto məntiqdən ancaq bunu başa düşə bilmişəm? məntiqlə. Əslində, yəni məntiqlə bəlkə də davam eləsəydin, tapa bilərdin. Tapmışam, düz tapmışam sualın cavabını. Ha, onda Prosto belə. dedim ki, bəlkə mən məntiqdən tapmışam, amma bunun konkret bir izahı var. Aha, sənin Amma belə düz burada. tapmışam cavabı. Aha, əla, əla. Bax, Hı-hı. sənə bir şey deyim. Elə bil ki, sən məntiqlə tapdısan, özün, yəni artıq Hı-hı. müəyyənləşdirmisən. Özün düşünüb Ya tapdısan ki, burada mən götürmüşəm ki, dedilər yolu qış nədir? gəlir, qayıq. Necə? Özün tapdısan ki, bunun yolu nədir? Ama dəqiq bilmirsən. Bax, indi gəl, mən sənə Hə, onun dəqiq yolunu izah bilmirəm. edeyim. Hə, bəli, Bax. dəqiq bilmirəm. Aha, indi yolu izah edəndən sonra bəlkə elə sən elə mənim dediyim yoldan getmirsən. Bax, dedilər. Burada bizə nə deyir? Sadə cümlənin şəxsə görə növləri baxımından. Sadə cümlənin şəxsə görə növləri hansılardır? Bayaq izah elədim. Müəyyən şəxsi cümlə, qeyri-müəyyən şəxsi cümlə, şəxsi cümlə, ümumi şəxsi cümlə, adlıq cümlə. Bax, dedilər, qış gəlir, qayıt bu yoldan. Dedilər, onlar dedilər. Bax, bu xəbəri üçüncü şəxsin cəmindədir. Mübtəda Elə yoxdur. hamısını elə tapmışam. Bax, bax, bax. Hə. Bu qeyri-müəyyən şəxsi cümlədir. Okey? Hı. Qış gəlir. Nəyidir gəlir? Nə? Qış. Bax, bu mübtədası xəbəri var. Bu müəyyən şəxsi cümlədir. Qayıt bu yoldan. Sən qayıt bu yoldan. Bu mübtədası buraxılmış müəyyən şəxsi cümlədir. İndi bax, ardıcıllıq nədir? Qeyri-müəyyən şəxsi cümlə, mübtədası olan müəyyən şəxsi cümlə, mübtədası buraxılan müəyyən şəxsi cümlə. Hı. İndi Bu gəl da bax, bu bax, mövzuya bizi aiddir. o ki var təriflədilər. Bax, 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 bu birinci hissəyə bax. Gör, burada mübtəda var. Yox, elə budur bir cavabın İndi biri. gözlə, indi gözlə. Bax, mübtəda yoxdur. Xəbər də üçüncü şəxsin cəmindədir. Bəli. Deməli, bu qeyri-müəyyən şəxsi cümlədir. Okey. Hı.
Sevindik. Bax, sevindik. Biz sevindik. Xəbər. Bax, bu xəbərdəki şəxs sonluğuna baxıb mən mübtədanı artıra bilərəm. Biz sevindik. Bu müəyyən şəxsi cümlədir. Əslində burada da müəyyən şəxsi cümlənin mübtədası buraxılıb. Demək ki, yəni əsas bu deyilmiş də mübtədası olsun. Əsas o imiş ki, müəyyən şəxsi cümlə olsun. Daxilimdə bir qürur duydum. Bax, duyduğumdakı uma baxıb, şəxs sonuna baxıb, mən Sərf edə bilərəm. mübtədanı Mən artıra qürur bilərsən. duydum. Mən qürur duydum. Yəni, qeyri-müəyyən şəxsi cümlə, müəyyən şəxsi cümlə, müəyyən şəxsi cümlə. Bu biri götürdüm. Sonra, gördülər ki, lələ köçüb, yurdu boş qalıb. Gördülər ki, onlar gördülər. Bax, xəbər, mübtəda yoxdur, xəbər də üçüncü şəxsin cəmindədir. Deməli, bu qeyri-müəyyən şəxsi cümlədir. Lələ köçüb. Lələ mübtədadır, köçüb xəbərdir. Bu müəyyən şəxsi cümlədir. Yurdu boş qalıb. Onun yurdu boş qalıb, Onun məsələn. yurdu boş qalıb. Demək, daha doğrusu, hə, yurdu boş qalıb. Nə boş qalıb? Yurdu. Bax, mübtədadır bu. Boş qalıb. Bu da müəyyən şəxsi cümlədir. Ona görə doğru cavab 1-2 qalır. Düz götürmüşəm, müəllim. Prosto yenə deyirəm. Mən ardıcıllığa sonrasını dedilər, qış gəlir, qayıt bu yoldan. Qış gəlir, qayıt bu yoldan hiç baxmadım. Dedilərə baxıb cavabları tapdım. Çünki bir də iki də var idi ancaq. Yenə deyirəm də bunu Məhsul. məntiqdən tapmışam, amma izahını bilməmişəm. Amma Aha. siz mənə dediniz də bu mənim bir keçmədiyim mövzudur. Bunu ətraflı keçərik yəqin. Bəli. Onda hə, ondan sonra İndi uşaq daha əslində dəqiq indiki bilir. izahımı başa düşdün. Başa düşdüm müəllim, bəli, tam başa düşdüm. Əla, elə bax, bu izahlarımı yadında saxla. Yəni düzdür, bu mövzuları keçəndə ətraflı izah eləyəcəm sənə, təbii ki. Amma indiki izahım da elə o ətraflı izahımın bir hissəsidir. Yəni bunları da yadında saxla, unutma. Başladım. 11-ci sual. Dilimizin imkanları hesabına yaranmış yeni söz hansıdır? Bax, neologizmlər iki yerə bölünür. Alınma sözlər hesabına yaranan neologizmlər, dilimizin öz imkanları hesabına yaranan neologizmlər. Bax, doğru cavab açıqcadır. Açıqca Bəli, düz götürmüşəm. açıqcadır, yəni bu 8 Akkritika maddə demək. keçmişdə açıqcadır. Onun Akkrit. qarşılığı da açıqca. Yəni sözün kökü açmaq fe'lidir. Açmaq fe'linə açıq sifəti, açıq sifətinə açıqca ismi yaranır. Yəni görsən, bir sözün kökü feildirsə, sadə feildirsə, o söz bizimdir. 12-ci sual. Hansı sırada sifət təyin vəzifəsində işlənir? Bax, gözəl Bu görünər, çok çirkin rahat bir. görünər. Burada gözəl sifətdir, sadəcə Müptədadır. təyin vəzifəsində bir isimləşib, mübtədadır. Çirkin burada sifətdir, amma mübtəda vəzifəsindədir. Selcan gözəl danışırdı. Burada gözəl zərfdir, Zərfi. feildən əvvəl gəlir, tərs hərəkət zərfidir. Gözəllər çıxıbdır, seyrənə gəlsin. Burada gözəl isminə məxsus cəm şəkilçisi qəbul edib, yəni qrammatik şəkilçisi qəbul edib, ismin sualına cavab verdiyi üçün mübtəda vəzifəsində də isimləşib. Nigar gözəl qızdır. Hə, necə qızdır? Necə kızdır? Bax, burada Necə artıq kızdır? gözəl necə sualına cavab verdiyi üçün demək ki, təyindir, isimləşməyib. Doğru cavab Bəli. B variantıdır. Burada Y variantında gözəlləşir. Artıq bu sifətdən düzəlmiş feildir. Burada ləş Bəli. gözəl sifətindən gözəlləşmək feilini düzəldir. Yəni bu söz konkret olaraq yəni feil sayılır. 13-cü sual. Aşağıdakılardan hansı Burada feili sifət deyil? Hə, deyil, bax, söyleyen. güləyən. Bəli. Bu gülən var, güləyən var. Mən həmişə məsləhət görürəm ki, bu sözləri feili sifətdir, yoxsa feildən düzələn sifətdir kimi ayırd eləyəndə, müəyyənləşdirəndə həm mamiyə şəkilçisi, inkar şəkilçisini artırın. Əgər mamiyə inkar şəkilçisini artıra bilirsənsə, bu feili sifətdir. Artıra bilmirsənsə, feildən düzələn sifətdir. Həm də ki, sözü tərkibinə görə təhlil elə. Bax, güləyən. Sözün kökü nədir? Gül. Gülmək. Bax, indi sözün kökünə hansı artırılıb? Ən artırılıb, yoxsa əyən? Əyən. Əyən. Ən qalmadı ki, əyən qaldı. Ağan əyən feildən sifət düzəldən şəkilçidir. Deməli, güləyən feili sifət yox, feildən düzələn sifətdir. 14-cü sual. Mürəkkəb adlardan birinin yazılışı səhvdir. Demək, burada doğru cavab B variantıdır. 20 yan 20 var. yan var, tırnaq 20. arasında yazılmalıdır. Bəli, afərin. 20 sözlə yazılanda yanvar kiçiyinə yazılmalıdır. 20 rəqəmlə veriləndə yanvar böyük hərflə yazılmalıdır. Və yeri gəlmişkən deyim, bax, günü sözü olan mürəkkəb adların
Tərkibindəki bütün Hamısı böyle sözlər böyük yani. hərflə başlayır. Böyle. Aha. Benim bir de 20 yanvarı şeyliğin rəqəmlə yazılanda Aha, 20. böyükten Bak, yazılır. 20 20 rəqəmlə veriləndə yanvar böyüklə söyleniyor. yazılmalı. Aha. 20 hərflə veriləndə yanvar kiçiklə yazılmalıdır. Kiçik hərflə. Bildim. 15-ci sual. Verilmiş metnin hansı üslubda olduğunu müəyyən edin. Bak, bu əsl qəbul Elmi. səviyyəli sualdır. Biz bilirik ki, yəni, ümumiyyətlə, dövlət qulluğuna qəbul imtihanına hazırlaşanlar üçün demək, bu tipli suallar öyrədilməlidir və öyrədilir. Ümumiyyətlə, qəbulda da hər 15 sualdan biri mütləq bundandır. Yəni, əməl yazılardan sual düşür. Bax, burada çox adam çaşır. Şeirdə iki Elmi misra götürün beyt bana. var. Şeir sözün gördüyü, misra sözün gördüyü, beyt sözün gördüyü, gedir götürür bədii üslub. Elə onlar da zaten bunun üçün, yəni, bu nümunəni verirlər ki, Formada sən sor. çaşasın. Əslində Hı. Yok. burada hər hansı bir şeirdən danışılmır. Aha, burada hər hansı bir Hı. şeirdən nümunə veriblər. Yok. Yok, Burada izah verirler burada. aysa, burada şiirin necə formalaşmağından danışılır. Bu, ədəbiyyatşünaslıq elminə aiddir. Bu, elmi üslubdur. Böyle. Burada hər hansısa bir şeirdən sənə nümunə versəydilər, hə, o bədii üslub ola bilərdi. Amma burada şeirin necə formalaşdığından, beytin necə formalaşdığından danışılır. Bu, yəni elmdir, ədəbiyyatşünaslıq elmidir. Ona görə bu elmi üslub sayılır. Aha. Böyle. Ümumiyyətlə, burada çətin nə var ki? Biz nə öyrədirik? Deyirik ki, elmi üslubda terminlər çox işlənir. Bu ay tələbə, bax, oxuyanda bax de, bax, Beş. misra, beyt. Bunlar sənin gündəlik işlətdiyin sözdür. Yox. Bunlar ədəbiyyatşünaslıq elminə aid sözlərdir də, düzdürmü? Böyle. Bu termindir də, bu da bunları görən kimi bil ki, bu artıq bədii üslub yox, elmi üslubdur. Burada çətin nə var ki? Aha. Sonra açıq tipli suallarda izah edeyim. Hansı cümlelerde yanaşma ilaqəsi işlenmiştir? Demek. Amel ben bunları eləməmişəm. Heç bunları oturum eləyim. Ha, işte. Bunlar da işte. Təbii ki işte. İstər kapalı tipli sual olsun, istər açıq tipli sual olsun. Fərq eləmək. Sual sualdır işte. Bayağını gördüm, eləmədim. Onda İndi bunların siz zahmet edersiniz. hələ ki izahını bilmirəm. İşləyərsən, sonra izahını verərəm. Yaxşı? Aha, tamam. Aha. Ya da siz zapis edirsiniz, siz mən çıxım. Siz zapisinizi eləyin. Ki bu qalsın da sizdə mənə görə yarımçıq qalmasın. Mən eləyib sizə cavablarını aparım. Tamam. Onsuz da yani toplantı da bitir. 2 dəqiqəmiz qalıb. Aha, Aha. tamam. Onda sen istersen görüşten ayrıl, toplantıdan ayrıl. Ben ayrılanda sizin zapsiniz dayanmır. Yok yok. Tamam, çıxdım ben. Aha. 13. sualın izahını veririm. Hansı cümlelerde yanaşma ilaqəsi işlenmiştir? Yanaşma ilaqəsini biz necə tapırıq? Bizə verilən iki söz veya iki cümlə üzvü arasında birinci sözə və ya birinci cümlə üzvünə, yəni birinci tərəfə necə, nə cür, hansı, neçənci, nə qədər, nə zaman, nə vaxt, haçan, nə tərzdə suallarından birini verə bilirsənsə, burada yanaşma əlaqəsi var və sualı verə bildiyin tərəf yanaşma əlaqəsinə görə asılı tərəfdir. Baxın, birinci cümlədə savadlı xəttata. Necə xəttat? Bax, bu yanaşma əlaqəsindən nümunədir. Qarşıda əzəmətli Əlk qalası, əzəmətli Əlk qalası yanaşma ilaqəsində nümunədir. Hər tərəf, bax, bu yanaşma ilaqəsində nümunədir. Doğru cavab 1, 3, 4'dür. 14-cü sual, düzəltmə zərfləri müəyyən edin. Doğru cavab hərdən, hər təyin əvəzliyindən yaranıb, ucadan, uca sifətindən yaranıb, ucadan tərs hərəkət zərfidir, çoxdan zaman zərfidir, çox qeyri-müəyyən miqdar sayından yaranıb. Doğru cavab 1, 4, 5. 15-ci sual. O, bu əvəzliklərinin hansından sonra durğu işarəsi düz qoyulmamışdır? O, bu əvəzlikləri ismi əvəzləyəndə onlardan sonra virgül qoyulur. O, bu əvəzlikləri sifəti əvəzləyəndə, yəni sifətin suallarına cavab verəndə onlardan sonra virgül qoyulmur. İstisna hallar var. O, bu əvəzliklərindən sonra feil, feili sifət istisna, əvəzlik, köməkçi nitq hissələri, modal sözlər, nidalar istisna gələrsə virgül qoyulmaz. Bax, doğru cavab burada
2, 3, 5'ti. Çünkü burada bu, daha doğrusu o sifətin sualına cevap verir. Üçüncü cümlede o sifətin sualına cevap verir. Beşinci cümlede bu sifətin sualına cevap verir. Yani bunlar sifətə vəzlib, ona göre bunlardan sonra virgül koyulmamalıydı. Doğru cevap 2, 3, 5'ti. Bununla da izahım yekunlaşdı. Növbəti imtahanlarda, izahlarda görüşənə dək.